Salam əziz dördüncülər, hörmətli kanal izləyiciləri və dəyərli valideynlər. Çinar yayımlarının yarpaq test vəsaitindən izahlarımız davam edir. Test 63-də 8-ci bölmə üzrə qiymətləndirmə mövzusu ilə qarşınızdayıq. Tapşırıqlara birbaşa keçmiş olacağım. Tapşırıq 1-də yazılır ki, malikin nə qədər pulu var? Malikin pullarını hesablamaq üçün manatları bilməliyik. 1 manat, 2 manat, 3 manat, 4 manat. 4 manat, bu da 50 qəpik. Bu da 20 qəpik, bu da 5 qəpik, bu da 1 qəpik. Elədir 75, 76. Deməli 4 tam %76 70 olacaq manat. 4 tam %76 manat harda var? Manat. 4 tam %76. Bu 4 tam %76 deyil, 40 tam %76'dır. Yəni bunu buradan silək. 4 tam %76 manat eləmiş olur. Burada 4 tam %76 qəpik yazıblar. Yəqin ki, bu qəpik səhv olaraq yazmışlar. Çox güman ki, elə olacaq. Ya da ki, buradakı səhv yazıblar. İkisindən biri olmalıdır. Yəni, burada qəpiyin yerinə manat olmalıdır. Yəni, bunu yazaqda manat eləyək. Burada qəpik olmaz. Yəni, 4 tam %76 manat olmalıdır. Doğru cavab A variantı. Yəqin ki, bəlkə də məndə olan PDF-də bu şəkildədir. Digər kitablarda bəlkə düzəldilmiş olacaq. Məbləği manat və qəpiklə ifadə edin. 10, bu da 5, 15, tam, 50, 70, 85. 85. Deməli, 15 tam %85 etmiş olur ki, 15 tam %85, yəni buna manatdan verib, 15 manat 85 qəpik doğru cavab. Manat və qəpiyi ayırmaqla, manat və qəpiyin ifadə edin yazmışdı. Mən onluq kəsdən ifadə etdim. 3-ə baxırıq ki, hansı meyvə ucuzdur? 2,3, 2,15, 2,74, 2,1. Bu da D variantında nar ucuz olmuş oldu. Növbəti tapşırıq 4-ə baxırıq. Yazır ki, 5 litrlik su 3,4 manatdır. Suyun qiymətini adi kəsr şəklində necə ifadə etmək olar? 3 tam eləyəcək %40-70 olacaq. Yəni bu şəkildə ifadə edə bilərik və yaxud ki 10/4 də ola bilər, amma məncə %40 daha doğrudur. Doğru cavab C variantında verilmişdir. 5-ə baxırıq, yazır ki 2 pul qabında cəmi nə qədər pul var? 5, 7 tam eləyəcək bu 20, 10, bunlar da 1 qəpikdir. Vallahi tam olaraq bilmirəm. 32 qəpik etmiş olsun. %32. Ola bilsin ki, olmasın. 3 qəpik də ola bilər. Burada 1 qəpik 1 görürəm. Tamam. Digərinə baxıram. 6 tam 23. Bu da 1. 24'dür məncə. Belə bir şeydir. 32 ilə görək toplasaq 24. Eləcə 56. Varmı burada 56? Bəli. 13 tam %56. Doğru cavab C variantı. 6-ya baxırıq. Yazır ki, nənəm 1 kiloqram soğan, 2 kiloqram kartoful aldı və satıcı 2,9 manat verdi. 1 kiloqram kartofulun qiyməti neçəyədir? Deməli, biz bilirik ki, soğan 1 kiloqramı 50-70 qəpikdir. 70 qəpikdir. Neçə kiloqram soğan alıb? 1 kiloqram. Və 2,9-dan 0,7-ni çıxmış olur. 70 qəpik, çünki 0,7-yə bərabər də eləyəcək. 2,2 etmiş olacaq. Bunu da 2-yə bölmüş olsaq, hər ikisini 2-yə bölmüş olsaq, və bunu istəsiniz manata da çevirə bilərsiniz ki, 220 idi. Bu da eləyəcək 110 və bərabərdir 1,1 manat. Doğru cavab B variantı. 7-yə baxırıq. Ya ki, ailənin aylıq gəliri 1780 manatdır. Bir ay ərzində kommunal xərcə 190, qida 350, məşğələyə 70 manat, aylıq yığımı 300 manat olarsa, ailənin digər xərcləri nə qədər olacaq? Digər xərclərini tapmaq üçün bunların hamısını toplayırıq və ümumi gəlirdən çıxmış olarıq. 190 üstəgəl 350, 540 etmiş olacaq. Üstünə 70 gəlsə 610, 910. Deməli 1780-dən çıxmış olaraq 910-u. Burada 70, burada da 17-dən 9 çıxanda 870. Doğru cavab D variantında verilib. Hesablamara yenə diqqət edərsəz, şifahi hesablayarkən bəzən də gözümdən nəyisə qaça bilər. Yazır ki, 8-də verilən pulların fərqi neçə manatdır?
2 manat 59 qəpik, 25 manat 59 qəpik və 11 manat 5 qəpik. Bunlar bir-birindən çıxmış olsaq, yazır ki, 25 tam %59 çıxılsın 11 tam %5 etmiş olacaq. Bunu yaddan 59-dan 5 çıxaraq 54 qalmış olur. 11-dən də 25 çıxanda 14 tam %54 etmiş olacaq ki, bu da D variantında var. Yazır ki, Seymur əmi yeni soyuducu almaq istədi. O məbləğdən əlavə 425 manat ödəməklə 1 il ərzində hər ay 210 manat ödəməlidir. Soyuducunun qiyməti nə qədərdir? Deməli, o məbləğdən əlavə 425 manat ödəyəcək və 1 il ərzində hər ay 210 ödəmiş olur. Ona görə də biz 210-u birinci vuraq, görək ki, ümumi nə qədər pul ödəməlidir? 12-yə vurmuş oluruq 1 il ərzində. 2-ni vursaq 210-a 420 etmiş olur. O da 210. Bunları da toplamış olsaq eləyəcək 2520 manat etmiş olur. 2520 manatdan da çıxmış oluruq 425 manatı. 425 manatı çıxmış olsaq, deməli burada qalacaq 120-dən 25 çıxsaq 95. Burada 24 qalıb. 24-dən 4 çıxanda 20. Deməli 2095 etmiş olur ki, doğru cavab da A variantında var. Biraz səliqəsiz yazdım. Ona baxırıq. Yazır ki, ailənin aylıq gəliri 2320 manat, aylıq xərci isə 1700 manat təşkil edir. Ailənin aylıq krediti 400 manat olarsa, aylıq yığımı nə qədərdir? Deməli, gəlirdən həm xərci, həm də kreditin cəmin, yəni 2100-ü çıxmış olsaq, qalacaq 220 qalmış olur ki, doğru cavab D variantı. 11-ə baxırıq. Yazır ki, mağazanın sahibi mağazaya qiyməti 1180 manat olan kondisioner almaq istədi. O 9 ay ərzində hər ay 155 manat ödəmək şərti ilə kondisioneri aldı. Mağaza sahibi məbləğdən əlavə nə qədər pul ödəməlidir? İlk öncə 155-i vurmuş olaraq 9-a. Deməli 155-i 9-u 5-ə vursaq 45, 9-u 5-ə vursaq 45, o da 4, 49, 9-u 5-ə vursaq bu da 100, 1395 etmiş oldu. 1395-dən də 1180 çıxmış olsaq 15, bu da 2. 215 manat artıq ödəyəcək ki, doğru cavab da C variantında var. Davam edirik 12-ci sualına. Yazır ki, 1 kiloqram yağın qiyməti 8,3 manatdır. 1 kiloqram yağ, 2 kiloqram yağ üçün nə qədər pul ödəmək lazımdır? Bunların ikisinin üst-üstə gəlsə 16,6 etmiş olacaq. Doğru cavab B variantı. 13-ə baxırıq. Yazır ki, hansı geyim bahadır? Şalvar 36,5, 36 %54, ayaqqabı da 36,7, köynəkdir. Ətək 36 %65'dir. Bahadır. Hansı bahadır? Köynək baha olmuş oldu ki, doğru cavab C variantı. Növbəti suala baxırıq. 14-də yazır ki, məbləği onluq kəsirlə ifadə etsək hansı cavab almış olarıq? 75 qəpik 0'dır. Yəni tam isə manatı yoxdur deyə 0 tam %74 qəpik 74 manat etmiş olacaq ki, doğru cavab da 0 tam %74 də A variantında var. 15'te yazır ki, 1 kiloqram pendir üçün 14 manat ödədilər. 5 kiloqram pendir üçün nə qədər ödəməlidirlər? 2 kiloqram pendir üçün 14 manat ödəyibsə, 1 kiloqramın qiymətini tapmaq üçün 14'ü bölərik 7. Bunu da 5'ə vurmuş olsaq 35 etmiş olur ki, doğru cavab D variantında var. 16'da yazır ki, babam mağazadan qiyməti 750 manat olan televizor almaq istədi. Mağaza bu televizoru ona 10 ay ərzində məbləğdən əlavə onun 15'te 1 hissəsini ödəmək şərti ilə kreditlə təklif etdi. Babam təklifi qəbul etsə hər ay nə qədər ödəməli olacaq? İlk öncə 750 manatın 15'te 1 hissəsi nə qədər edir? 50 manat etmiş olur. Bu da 800 etmiş olur və bunu 10 ay ərzində deyir. Babam təklifi qəbul etsə hər ay nə qədər ödəyəcək? 800 də 10'a bölmüş olsaq 80 manat etmiş olacaq ki, doğru cavab da B variantında var. Bu qədər növbəti mövzumuz, növbəti testin izahı ilə qarşınızda olaraq hələlik sağ olun.